Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizlerle portakallı jöle reseptini paylaşıram. Kanalımda ayrıca inşallah cheesecake reseptini de paylaşacağım. Onu da izlemeyi unutmarsınız inşallah. İndi isə jelin hazırlanmasına keçməzdən öncə kiçik bir hatırlatma edirəm. Kanalıma yeni qoşulanlar abone olun və abone olun düyməsinin yanındakı zil işarəsini, yəni zınqrov işarəsini aktivləşdirməyi unutmayın ki, mən yeni videolar yüklədikcə sizlər də xəbərdar olasınız. İndi isə başlayaq bu gözəl jelinin hazırlanmasına. Çox sadə üsulla hazırlanır. Mən mağazadan aldığım portakal şirəsi ilə hazırladım. Adi portakal şirəsi. 2 stəkan yarım portakal şirəsi istifadə etdim. Sadəcə portakal şirəsi ilə hazırladım. Heç bir su əlavə etmədim. Sizlər evdə sıxılmış təzə portakal şirəsi istifadə edə bilərsiniz. İnşallah videonun altına resepti dəqiqliklə yazacağam. Portakal şirəsi və şəkər tozu əlavə edirik və nişasta əlavə edəcəyik. Bunun üçün yarım stəkan portakal şirəsinin içərisinə nişasta əlavə edib, yaxşıca həll edirik, ondan sonra əlavə edirik qazana. Nişasta olaraq isə yalnız və yalnız kartof və qarğıdal nişastası işlətməlisiniz. Boğda nişastası ilə jeli istədiyimiz kimi alınmır. Sadəcə olaraq kartof nişastası və ya qarğıdal nişastası. Un ilə jeli alınmır, bunu da qeyd edim. Çünki mənim neçə jeli videom varsa, hər videonun altına gələn 90 rəydən demək olar ki, 80-i ancaq onunla əlaqəlidir ki, nişasta əvəzinə un əlavə etmək olarmı? Xeyir olmaz. Çünki əsas komponent burada nişastadır. Ona parlaqlığı verən, o jeli kıvamını verən əsas o nişastadır. Gördüyünüz kimi qazın üzərinə əlavə edirəm. Orta ateşdə qarışdıra-qarışdıra təxminən 7-8 dəqiqə sonra artıq qaşlaşmağa başlayır. Üzərində belə şəffaf qabarcıqlar, köpüklər əmələ gələndə artıq jelimiz hazır olmaq üzrədir. Artıq jeli hazır oldu. Nişastasını biraz çox əlavə etsəniz, daha qatı jeli alınar. Yəni, narahat olmayın ki, onda pis alınar və yaxud da durur deyə pisdə. Sadəcə olaraq qatı jeli daha tez soyuyur. Yəni, o jeli formasını alır ki, siz onu tortun üzərinə əlavə edəsiniz. Mən bunu cheesecake üstünü nəzərdə tutmuşdum və qalın təbəqə əlavə edib soyuducuda saxlayacaqdım. Ona görə siz tort hazırlayarkən bunu biraz nəzərə alın və çox az nişastanı artıq edin. Və daha qatı, yaxşı jeliniz alınsın, tortun üzərinə də əlavə edin iliqlaşandan sonra. Bugünlük jeli reseptim bu qədər. Kanalımdakı digər reseptləri izləmək üçün videonun sonunda çıxacaq ekran şəkillərinə, yəni üzərinə tıklasanız, həmin tortların videolarına gedəcəksiniz inşallah. Kanalıma dəstək olmağı unutmayın, abunə olmağı unutmayın. Hələlik, Allah'a əmanət olun hər biriniz.